ölkə ərazisində zəlzələ oldu. Yeraltı təkanlar hansı rayonlarda hiss edildi? Bu barədə daha ətraflı irəliyən dəqiqələrdə məlumatlı olacaqsınız. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Günün yekun xəbər buraxılışı ilə qarşınızdayıq. Studiyada xəbər bələdçiniz isə mənəm, Jalə Ədilova. Ölkə və dünya gündəmində baş verən ən mühüm xəbərlər barədə təfsilatı ilə anonslardan sonra. Qarabağdakı separatçılardan növbəti təxribat, mülki geyimli ermənilər hərbçilərimizə ateş açdılar. Ölkədə daha bir güclü zəlzələ baş verdi, qurumlar hadisə ilə bağlı məlumat yaydı. Külək Şəkidə fəsadlar törətdi, yaşayış evlərinə ciddi ziyan dəydi. İndi isə daha ətraflı təqdim edirik. Ermənilərin təxribatlarının ardı arası kəsilmir. İndi də mülki geyimli separatçılar Ağdamda hərbçilərimizi atəşə tutub. Ordumuz tərəfindən dərhal cavab tədbirləri görülüb. Sentyabrın 3-də Qarabağdakı Rusiya sülh məramlılarının müvəqqəti məsuliyyət zonasına daxil olan ərazidə erməni quldurların növbəti təxribatının qarşısı alınıb. Kaliber xəbər verir ki, saat 14:00 radələrində mülki geyimli 6 silahlı şəxs təcili tibbi yardım maşını ilə Ağdam rayonunun Papravənd kəndi istiqamətində Azərbaycan ordusunun mövqeləri ilə üzbəüz separatçıların olduğu yerə gəlib. Onlar maşından düşüb, hərbçilərimizin ünvanına nalayiq ifadələr səsləndirib, daha sonra mövqelərimizi avtomat silahlardan atəşə tutublar. Xoşbəylikdən hərbçilərimiz arasında ölən və yaralanan olmayıb. Məlumata görə erməni təxribatının qarşısını almaq üçün Azərbaycan ordusu tərəfindən dərhal lazımi tədbirlər görülüb. Rusiya sülh məramlıları da artıq hadisədən xəbərdardırlar. Son illər siyasi arenası çaxnaşma ilə dalğalanan Ermənistanda gərginlik pik həddə çatmaq üzrədir. Nikol Paşinyan hər tərəfdən dalana dirənib və tələyə düşmüş sıçan kimi çırpınmağa başlayıb. Bu isə onu bir-birini təqzib edən bəyanatlar verməyə vadar edir. Son açıqlaması isə baş naziri daha əvvəl verdiyi Azərbaycanın ərazi bütövlüyünü tanıdığı ilə bağlı bəyanatının quru sözdən başqa bir şey olmadığını göstərdi. Azərbaycan ərazilərinin atəşə tutulması və təxribat cəhətlərinin müntəzəm xarakter aldığını nəzərə alsaq, rəsmi İrəvanın əvvəlki razılaşmalardan geri çəkilmək kursunu götürdüyünü deyə bilərik. Ermənistanın başnaziri Nikol Paşinyanın sentyabrın 2-də səsləndirdiyi və Azərbaycanın suverenliyinə, ərazi bütövlüyünə qarşı yönələn bəyanatı növbəti dəfə sübut edir ki, İrəvan Qarabağda separatçılığın təşviq olunmasında maraqlıdır. Bölgədə öz mövcudluğunu yaratmağa çalışan digər qüvvələr də hazırda Ermənistanın işğalçılıq niyyətindən yararlanmaqla Xankəndidəki xunta rejiminə aid bütün süni məsələləri konservləşdirmək istəyirlər. Əslində isə Paşinyanın məlum açıqlaması bir müddət əvvəl İrəvanda Azərbaycanın ərazi bütövlüyünün dəstəklənməsi ilə bağlı səsləndirdiyi bəyanatla ziddiyyət təşkil edir. Bununla o, həm də ölkəsinin beynəlxalq ictimaiyyət arasında onsuz da olmayan imicini kökündən məhv edir. Daim riyakarlığı ilə gülünc vəziyyətdən çıxa bilməyən Ermənistanla ciddi və səmimi münasibətlər saxlayacaq tərəflərin mövcud olacağı inandırıcı görünmür. Rəsmi İrəvan davamlı riyakarlığı ilə 44 günlük vətən müharibəsi nəticəsində Azərbaycanın yaratdığı yeni geosiyasi reallığı heçə saydığını nümayiş etdirməyə çalışır. Bu bəyanatın Paşinyanın əleyhdarı olan qüvvələrin Ermənistanda ortaq mitinq keçirmək çağırışlarını səsləndirildiyi vaxta düşməsi isə təsadüfü deyil. Hazırda Xocalı soyqırım iştirakçılarından Köçəryan və Sarkisyanın da daxil olduğu müxalifət koalisiyası bu ölkədə hakimiyyət dəyişikliyi etmək üçün bütün qüvvələri səfərbər ediblər. Ermənistanda terror və silahlı basqınlar yolu ilə hakimiyyətin ələ keçirilməsində böyük təcrübə olduğunu yaxşı bilən Paşinyan, məlum bəyanatı ilə bir tərəfdən Fransa və erməni lobbisi qarşısında götürdüyü öhdəliklərə sadiqliyini nümayiş etdirmək istəyirsə, digər bir tərəfdən də öz hakimiyyətinə qarşı birləşən revanşist qüvvələri müvəqqəti də olsa zərərsizləşdirməyə çalışır. Azərbaycan isə fərdləri deyil, hadisə və prosesləri dəyərləndirir. Hazırda ölkəmizin müasir inkişafı və mövcud gücü əvvəlki dövrlərlə müqayisədə çox fərqlidir. Şuşa bəyannaməsi ilə hüquqi əsaslar qazanan Azərbaycan-Türkiyə müttəfiqliyi isə Ermənistan və onun havadarları üçün gözdağıdır. Çinin paytaxtı Pekində Azərbaycan Ticarət Evi fəaliyyətə başlayıb.
Açılış mərasimində hər iki ölkənin rəsmi şəxsləri, sahibkarlar, Çində akredite olunan diplomatik korpusun nümayəndələri iştirak ediblər. Çində işgüzar səfərdə olan İqtisadiyyat Naziri Mikhail Cabbarov Azərbaycan Ticaret Evinin açılış mərasimində iştirak edib. Bu barədə Nazir X sosial şəbəkə hesabında məlumat verib. Bugün Çində növbəti, Pekin şəhərində isə ilk Azərbaycan Ticaret Evinin açılışı olub. Ticaret Evinin fəaliyyəti Azərbaycan və Çin arasında iqtisadi əlaqələrin şaxələndirilməsinə və ticaret dövriyyəsinin artırılmasına töhfələr verəcək, deyə Nazir bildirib. Buraxılışımız davam edir. Bugün akşam saatlerinde Mərkəzi Aran rayonlarında yeraltı təkanlar qeyd alınıb. Respublika Seismoloji Xidmət Mərkəzi bununla bağlı məlumat yayıb. Yerli vaxtla 20.38-də Kürdəmir rayonunda magnitudası 5.7, dərinliyi 52 km olan zəlzələ qeyd alınıb. Bu barədə Respublika Seismoloji Xidmət Mərkəzi məlumat yayıb. Yeraltı təkanlar Qəbələ, İsmaillı, Ağsu, Ucar, Göyçay, Bərdə, Ağdaş, Zərdab, Beyləqan, İmişli, Saatlı, Sabirabad, Biləsuvar, Cəllabat rayonlarında 4-3 bala qədər hiss olunub. Zəlzələ ilə bağlı Fövqəladə Hallar Nazirliyindən də açıqlama verilib. Bildirilib ki, hadisə nəticəsində indiyədək hər hansı dağıntı və ya xəsarət barədə quruma məlumat daxil olmayıb. Güclü külək Şəkidə fəsadsız ötüşməyib. Təbiət hadisəsi nəticəsində evlərə ciddi ziyan dəyib. Evin klüşəsinə hardasa bir 50-60 metr kənara aparıb, uçub aparıb, yuvarlaq şəkilində aparıb, qonşunun evinə çırpıb. Güclü külək Şəkidə yaşayış evlərinə ciddi ziyan vurub. Nəticədə evlərin dam örtükləri uçub. Ərazidə elektrik dirəkləri yenicə inşa olunmuş daş hasarlar aşıb. Evlərə yağış suları dolub. Axşam idi. Mən yox idim, evdə işləyirdim. Mənim qonşu zəng vurdu ki, ev olsun mənim. Damın başındadır. Biz qabaqdan girib, külək vurub, apardı. Yağış evin içində pis gündədir. Bu da göz qabağında, evin içində ziyanlıqdır. Sağ olsun, çağırdılar, yazdılar, ölçdülər, biçdilər, çıxıb getdilər. Hələ ki, bilməm nə, axır nəticəni bilmirəm. Evimin tam dam örtüyünü tam şəkildə götürüb, evimizdən 300 metr aralıya qonşunun evinə çırpıldı külək. Məbləğ hələ ki, bilmirik yəni, nə qədər ziyanlıq dəyibdi, amma ki, yəni, çox küllü miqdarda ziyanlıq dəyibdi. Heç olmasə belə fikirləşəndə bir 15 min civarında tək mənə deyən ziyanlıq dəyib, yəni, qonşularda da çox ziyanlıqlar var. Dörd vətəndaşa məxsus fərdi yaşayış evinin dam örtüyünü tamamilə götürüb bir neçə yüz metr aralıya atmış. İki vətəndaşa məxsus fərdi yaşayış evinin dam örtüyünü bir hissəsini sürmüş. İlkin nəticələrdir bunlar, yəni bu müraciətlər daxil olur. Altı vətəndaşa məxsus həyətyanı hasarı uçurmuş, bir sahibkarlıq obyektinin dam örtüyünü uçurmuş və şəhər icra hakimiyyəti yanında Fövqəladə Hallar Komissiyasının üzvləri yəqin siz ərazidə görmüşsünüz, hal-hazırda ərazidə işləyirlər. Şəki şəhər icra hakimiyyətindən o da bildirildi ki, hazırda vətəndaşlara dəymiş ziyan müəyyənləşdirilir. Toplanan məlumatlar ümumiləşdiriləcək və aidiyyatı qurumlara bununla bağlı müraciət olunacaq. Hər il bu vaxtlar bağlarda badam yığımına başlanılır. İsmaillıda da mövsümə uyğun olaraq fermerlər məhsulun toplanmasına start veriblər. Əziyyətlərin bəhrəsini görən fermerlər məhsuldarlığın bol olduğunu deyirlər. İş yaxşı gedir, məhsul boldur, hamı da sevə-sevə gəlir, işə gəlir, işləyir. İsmaillı rayonunun Xəlilli kəndində mövsümə uyğun olaraq badam yığımına başlanılıb. Artıq bir həftədən çoxdur ki, bağda qızğın iş gedir. Qeyd edək ki, yığılan məhsullar təmizlənərək qablaşdırılıb, ölkənin müxtəlif bazarlarında satışa çıxarılır. Hazırda dayandığımız bu ərazi isə kənddə yeni yaradılmış, təxminən 40 hektarlıq ərazidə badam bağlardır ki, burada da kənd sakinləri işlə təmin olunub. Yaxşı olur, yığımımız yaxşıdır, yaxşı işləyirik, işçilərimiz yaxşıdır. Günə 70 meşoq, 50 meşoq veririk də, yaxşı yanı yığırıq da, məhsulumuz güclüdür, zəif deyirik.
Neçə gün davam edəcək bu? Bir ay, ay yarım, iki ay çoxdur da məhsul yığımı çoxdur. 30 min ağacımız var badam bağında. Hər hektara 660 dənə çinç yetişdirmişik burada. Ağac yetişdirmişik. Hal-hazırda keçən il məhsulumuz 50 ton olub. Bu illərim 80-100 ton məhsul gözləyirik bu ağaclardan. Sahibkarlara yaradılmış şərait, rayon icra hakimiyyəti tərəfindən göstərilən qayğının təzahürün nəticəsidir ki, İsmail rayon Xəlli kəndində 40 hektar badam bağı salınmışdır və bu da kənd əhalisinin sosial inkişafının dəstəklənməsi deməkdir. Belə ki, daimi olaraq bağda aqrotexnik işlərin aparılması istiqamətində 50 bəzən də 60 nəfər çalışır ki, bu da əhalinin işsizliyini aradan qaldırmasın deməkdir. Yığılan məhsul ərazidə sahibkar tərəfindən yaradılmış təmizləmə məntəqəsində təmizlənir, qablaşdırılır və respublikamızın bazarlarına satış üçün çıxarılır. Əzm və məqsəd yönlü şəkildə çalışmaq bütün hallarda uğurun açarıdır. Elə Sumqayıt məktəbliləri bunu bir daha sübut etdilər. Belə ki, bir sayılı orta məktəb ali təhsil ocaqlarına bu ilki tələbə qəbulu nəticələrinə görə rekorda imza atıb. Məktəbin 3 buraxılış sinfinin məzunlarının hamısı tələbə adını qazanıb. ...625 balından Azərbaycan Dövlət İqtisad Universitetinin İnformasiya texnologiyaları tədrisliyin ingilis dilində fakültəsinə daxil olmuşam. 592.9 balından Tibb Universitetinə, Tibb fakültəsinə qəbul olmuşam, dövlət sifarişli. Prezident yanında Dövlət İdarəçiliyi Akademiyasına qəbul olmuşam. Sinifimdə 18 şagird təhsil alır. Bu il nəticələrinə görə sinifimin 18 nəfərin 18-i də yüksək nəticə göstərərək 100% nəticə əldə etmişik. 3 nəfər 600-dən yuxarı bal toplayıb, 5 nəfər Bakı Dövlət Universitetinə daxil olub, onlardan 4 nəfər Bakı Dövlət Universitetinin hüquq fakültəsinə daxil olub. Sevincimin həddi hüdudu yoxdur, çox qürurluyam, çox sevincliyəm. Azərbaycan Dövlət Neft Sənaye Universitetində robotexnika və mexatronika mühəndisi tədris ingiliscə qəbul olmuşam. Məncə bizim sinifin uğurunun ən böyük səbəblərindən biri ibtidai sinifdə və orta təhsili bir yerdə oxumağımızdır və bunda bizim müəllimlərin köməyi həddindən artıq çox olmuşdu. Və uşaqlar arasında həqiqətən bir-birinə kömək dəstək həddinin artıq çox olduğuna görə, yəni hər kəs bir-birinə müəyyən qədər dəstək olub və hər kəs istədiyi yerə qəbul ola bilmişdi. Sinif olaraq möhtəşəm nəticə əldə eləmişdik. Yəni uşaqlara ən böyük nəsihətlərdən biri ola bilər ki, həqiqətən əgər istədiyiniz yerə qəbul olmaq istəyirsinizsə, bir qarşınızda bir məqsədiniz olmalıdır. Bu məqsəd üstündə irəliləməlisiniz. Azərbaycan Dilləri Universitetinin İngilis Dili Müəllimliyi Fakültəsinə daxil olmuşam. Bu fakültəyə daxil olmaq mənim uşaqlıq arzumuydu və bu arzuma da nəhayət ki, nail oldum. 645 balından Baş Dövlət Universitetinin Hüquqşünaslıq Fakültəsinə qəbul olmuşam. Uğurumun sirri davamlı oxumaq, disiplinli olmaq, nə olursa olsun xəyallarımızdan vaz keçməmək lazımdır. Bu il Bakı Dövlət Universitetinin Azərbaycan Dili Ədəbiyyat üzrə Filologiya Fakültəsinə daxil olmuşam. Uğurumuzun sirri isə davamlı olaraq çalışmaq, dərslərə məsuliyyətlə yanaşmaqdır. Qəbul imtahanlarında 100 bal toplayaraq Baş Dövlət Universitetinin Hüquqşünaslıq Fakültəsinə qəbul olmuşam. İlk öncə uğurumun sirri ondadır ki, bir məqsəd üzərində çalışmaq lazımdır. Bu cür sinif olaraq yüksək nəticə əldə etməyin səbəbi odur ki, aşağı siniflərdən səylə çalışmaq, məktəb, şagird, valideyn əməkdaşlığının düzgün qurulması bax bu cür yüksək nəticəyə səbəb ola bilər. Bu sinifə, bu uşaqlara 5-ci sinifdən mən dərs deyirəm və bu nəticəni, bu uğuru gözləyirdim, inanırdım ki, onlar layiqli yerlərinə alacaqlar. Məktəbimizin 3 sinifi 100%-li nəticə verərək tələbə adını qazanıb. Bundan sonra da işimizi məsuliyyətlə qurmağımızı, bundan da yüksək zirvələrə fəth etməyimizi söz veririk. Tələbə adını qazanan gənclərimizi biz də təbrik edirik, amma bu il tələbə adını qazana bilməyən gənclərimizə də daha əzm və məqsəd yönlü şəkildə çalışmağı diləyirik. Çünki bütün hallarda uğurun açarı məhz budur. Belə dəyərli tamaşaçılarımız, günün yekun xəbər buraxılışını təqdim etdik. Diqqətiniz üçün minnətdarıq. Daim yenilənən xəbərləri isə Baku TV saytından və
sosial şəbəkələrdəki hesablarımızdan izləməyi unutmayın. Növbəti xəbər buraxılışlarımızda yenidən görüşmək və xoş xəbərlərin carçısı olmaq diləyi ilə sağ olun, sağlıqla qalın.